Kanala abone olmağı və bildirişlər açmağı unutma. Ooo, bilirdim, bilirdim. Məncə imposterdir. Məncə imposter sənsən. Necən? Çünki Rako da mənim yanımdaydı, Psycho da mənim yanımdaydı. Millet bir şey deyim. Millet. I forgot şeydaydı, otaqdan çıxdı, ondan sonra şey gəldi, report gəldi. Mən deyirəm pox rəngidir. Niyə amma? Sən gördün Maid'in yanından keçməyini. Kim, mən? Maid'in yanından keçdim. Pox rəngi dediğin I forgot'dur da la. Sənsən. Ona qorxusuz. Nə çıxdın? Allahım botu, sən nə danış adamsın? Sen ne tarzı böyle paliteliysen? Sen bunu gözü bilinçsiz filmi de vurur ha. Soğun içinize devam edin oyna. Ama bir deyin, ben soracağım ben ne de gördünüz orada siz. Ama otakta, otaktan çıkan da gördüm seni ve salam. Buraya impostora keçen bölümde kim ses vermemişti? Psycho yukarıdan kim gelirdi sancan? Yukarıdan kimse gelirdi, kim idi o? Bir dakika. Yaşıl idi yoksa karıştı. Yok yaşıl değildi, yaşıl değildi. Yaşılı görmüşüm kask ediyende. I forgot to safelem. Forgot'tu məncə. Məncə impostora kim səs verməmişdisə oydu. Bir nəfər səs vermədi. Bir nəfər I forgot'a vermişdi səsi. Forgot'a verdi. Forgot. Forgot ola bilər. Çünki dəqiq forgot idi. Hashtag da ola bilər, forgot da ola bilər. Bu dəfə forgot'a baxaq. Yox, biz səninlə yuxarı çıxanda kim yuxarıdan qayıdırdı? Rakka değildi, ben değildim, sen değildin, Septim değildi, Ashraf'dan Fogat'tan biriydi, ben de Fogat'a verdim, ortağına bilir. Rakka bak, Rakka niye ben şeyliyim? Bak, Fogat sana ses verdi. Imposter değil. Bla. Demeli yaşıldı, demeli yaşıldı Rakka'da. Yaşıl değil, yaşıl değil. Neyse, ses vermeye kadar sakin dur. Elenmiştim de da niye qurdalayırsan? Mən də öldüm, Əşrəf də qurdalayan. Tak. Uşaqlar. Sakin. Mən Əşrəfi dayanandan 2 saniyə sonra da şey sabotajı gördüm. Nə vəsə? Deməli Əşrəf. Mən sənə inanmıram. Özü ağ öldü, indi fikir verin, ağ öldü. Yoxsa çoxdan ölmüşdü. Əşrəf. Əşrəf deyəsə psikodur sizə deyirəm. Problem yok. Eşref diyorsa ya Rako'da ya da sen sattın çünkü saygı değil. Rako'da task eleyen görmüşem. Peki mene Eşref'den Rako ses verir. Bir şey diyeyim, düz top düz top bana, bak bir şey diyeceğim. Bak birinci Septim, bak sen ağlını yiyeyim dana mı? Böyle açı seviyesi yok. Bak iç başta, yani bak eli noktada vurdu ki dedi ki yani ona ses vermeyen kişiyi skip elemişse oydu. Skip eleyen bir tane şey vardı, o da Eşref'iydi. Ben öldürene sövmüşem. Mən de söylemişim, mən birinci öldürene. Impostorlar fan olan kimi sırada çalışırlar məni öldürsün, hadi birinci. Aya bu kadar sürekli çeşmezden ışık. Məncə impostorlar ağıllı olub sənə. Ne oldu sen daha tez tapırsan. Ne olur eləmin, report bir şey deyim, Miner valla bir şey deyim sə. Impostorlar nəsə eləmədən də krizis olur. Olmur. Bu video tam altın içinde öldürmezler de ne? İki kim brad? İki tane beden görmüş. Hansı beden gördün ve harda? Kim brad? Kim? Babaş kim? Ha danışmaklarda 100 fay psycho, 100 fay psycho çözümden gördüm. Psycho olmasa? Psycho'du. Heyvan kimi gülür? O biri otaktan. Hayvan cebeceli. Mag da gülür. Bir dakika Mag, sen niye göre koruyordun Psycho'nu? Ben gülürüm çünkü şeydi. Abi bir şey gülürüm. Demeli ikinci Mag da, ikincini de taptık. Haydi. Abi ben kovmak istiyorsan ben değilim sırası diyeyim. No kovun, kovmak istiyorsan kovun. Ben kovmak istiyorsan kovun. Al ben de öyle. Ona bak uşağı düşmedi başından. Was an imposter, okay. Ayda yetimim kalıp burada. Hani göster yetimine bakmak istiyorum sen. Tüpürüm onun yüzüne. Mela bir şey de yem gel bir ağır sarak. Ay bile ne oldu sıra Mag'ı çıkarırık ikinci.
Məsələn, sən mənə çıxarırsın. Ağ, ağ, millət, ağ, ağ, ağ. Nəyə saçın? Olmaz maddi sıralar. Bax, mən səbəbi deyirəm. Bax, bu şey öldü. Adı nə idi? Forgot öldü, öləndə yazıb ağ. Ölülər mesajı görünür. Niyə ağdı? Bir dəqiqə, niyə ağdı? Ala, ölü... Mən nə oldu sualını verənlərə inanmıram. Ağdı 100%. Ama yox, niye ses vermedi? Bak, niye göre bayağı hamı veren de şeye, şeye, Psycho'ya? Bir tane ma... Bir tane ha, o vermedi. Big brain! Ağ olmasa bəs, ağ olmasa bəs. Ağ, olmasa sensin. Ona bak. O da hamı verdi. Bu kadar şey eləməyin, daha adam kişi olar ha. Bir şey deyim, bir şey deyim, belir bir şey deyim. Babaş bu dəfə 500 IQ göstərdi ha. Big brain bu ya. Şöv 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 susun, xoş oyunlar herkəsə. Mark. Aycan. Jojo nətərdi? Əfsanə. Jojo əfsanəvi bir animedir, brad. Ən yaxşı animedir. Sen şeye bakmışsan, adı neydi? Seven Deadly Sins'a. Ha? Seven Deadly Sins. Bilmiyorum ama, belki bakmışam. Kurbanın ne olmalı ya? Bu taskı ben eləyemirəm, bu taskı ben eləyemirəm. Çıx taskı. Tut işte. Vay vay. Ne dolu? Ne danışmıyor? Bunu ışık dolu. Ne oldu güzel? Oyundan hakkında danışmayın, eviniz dikilsin. Ha, anime en zor şeydi burada. Anime, only anime, only anime, only fans. Bırak anime diye de en yakışık bir şeydi. Only anime. Anime çizgi film. Bakanlara acır. Konkret əsəb olmaz. Bırak niye? Asil film diyor. Çünkü anime... Çünkü anime şey değil, başa çıkıyorsunuz. Şöyle şey diyorum. Allah bu nerede burada? Kim ya, kim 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 öldü? Kim öldü? Kim bunda reliefti? Fike. Fike rahmete gitti. Fike ne tez. İnşallah ben oynamıyorum axı. Kimdi tez? Ben bunu deyirəm. Bir şey deyim. Kimse gördü şahlar. Görməmsiz Psycho hansı tərəfdə ölüb? Mən bilirəm. Mən vurdum. Gözü deyim de harda ölmüşdü. Ne? Mən ışığı açmağa gəlirdim. Doğulduğumuz yer var ya. Doğulduğumuz yerin aşağısında. Bəs Rako, ver Rako. Onu bilmirəm. X-Layer mənim yanımda dayanmışdı. Belə əməlli başlı useless idi da. Yəni bildiyin nə təsk edirdi, nə bir şey. Bir də qədər səhər əmərdi. Uşaqlar, mənim məlumatım yoxdur ya. Mən skip edirəm sadəcə. Mən də sənir. Mən babaşın IQ-suna güvənmək istəyərdim, amma dəqiq bilmirəm. Mən çəkdirdən şübhələndim, amma nəsə. Mən babaşın IQ-suna şübhələnirəm. Şübhələnirəm, ümumiyyətlə. Əsaslandırmaq odur ki, düşünmək istəmədin, nəsə kipirədin, getdi. Murat, yoxdur axı məlumat, mən reaktordayam. Yoxdur, biri orada, biri burada. Nəsə soruşardın. Şərat, elə babaşdır, hanı səsimi geri qaytarım. Babaşa. Mən gələn dəfə babaşa səs verirəm. Çünki bir dənə babaş mənə səs verdi. Mən ləzzət eləmir. Mən gələn dəfə babaşa səs verim. Babaşın içində qoyun baxın. Kimsə təhlükədir ki, hər deyim sizə. Kimsə özü təhlükədə sizlədir. Task. Kim? Babaş. Babaş oldu. Bab, bir şey deyim. Prosto bu sadece bir... Gülməli gələcək, gülməli gələcək. Amma özüm ölüm mən deyildim. Bax, özüm ölüm mən deyildim. Bilirəm necə görünür bu, bilirəm. Tam Morgan. Nədən niyə? Uşaqlar, özümə əsas şey eləmək. TT, siz nə deyəcəksiniz? Sizə deyirəm. TT deyəcək ki, kimsə Septemus üstünə atmaq üçün öldürdü imposteri. Yox. Sən qəzənin adam dəstək olar. Mən onu reportlamağa gələndə arxamca şey gəlirdi, X-Layer. O niyə şeydə deyildi ki, oradaydı? Məsəl üçün. Şeydə deyildi oradaydı sən qəzəldi, şeydə deyildi oradaydı nədir? Reaktorda deyildi mənim arxamca niyə gəlirdi? Timbul iki imposter sağ qalıb, biri öldürülür. Bir adamın sən hansı tərəfdəydin? Şansı da ola bilər burada. Mən işıq yandırmaq misiyasını keçirdim. Mən yuxarıda task edirdim, orada da ki imini şey o... Yo, mən mağı gördüm, mən mağı gördüm. Septim oradaydı. Mağı gördüm, biz reaktordan Əşrəflə... Şuala, Əşrəf deyildi niyə? Çünki Əşrəflə biz çıxdıq şeydən, reaktordan çeyirdik.
reaktor yandırırdıq kimiz Əşrəflə. Çıxanda da mən mağı gördüm. Tak ki, mən bir dənə X-Layer'ın yalancı pik var. İkisindən şübhələnirəm. Pik deyil, hala o pits deyil. Pits deyil, hə? Mən də X-Layer'ı vurdum. Mən inşallah IQ'm yuxarıdır. TT'yə niyə səs verdilər? Bu deyilsə, ya o pitsdir, ya TT'dir. Poxa-poxa qatan. Mən vurdum. TT, inanmıram, çünki TT'li reportdadır. Bir dəqiqə stop. Sabat.com sabotaj. Həfsə, odduq nəysə. Uduzduz ola, pox. Odduq dalbayov. Pod deyə bilərsiniz mi? Çeyd, ma. Bir dəqiqə. Sən niyə görə elə təhlükə elədin ki? Mag çox pis təhlükə elədi. Mən onu hiss elədim ki, Mag gedib babaşı öldürəcək. Siz şey eləyin, səs... Mən heç kimi görmədim, görmədim. Amma Mag'la bədən... Bir dəqiqə, sən mən sən yandaydım. Mag nədə? I forgot'la. Bilmirəm, kim idi, bir də görmədim. Bildim, X-Layer'dir. X-Layer oradaydım. X-Layer. Şo, yadıma düşdü. Mən X-Layer. Bilə, mən heç nə görmədim. Kimə səs verin? Murat. Mən ya mən hamı yadımda saxladım X-Layer. Mən skip şot. Deyir Ahmad yanındaydı. Hə, də mən Septim yanındaydım. Septim mən sən yanındaydım. Orada da X-Layer var idi. Mən deyirəm ki X-Layer. Vallahi mən bilmirəm. Gözlə Septim yanındaydı Mag sənin. Mag yanımdaydı. Və və indi bayaqçı iş birləşməsindən sonra nətər inanım mən indi sizə. Hey bilə. Mən deyirəm X-Layer. 100%. Ay, xiyar, ilk oyunda ilk sən məni öldürdün. 2 saniyə keçmədi. Dedim mən TT-yə güvənirəm. 2 saniyə keçmədi, boğazımı qırdın. O əsl mənlik. Ay, və общем, mən skip elədim cidden, çünki heç bir şübhəm yoxdur heç. Mən də skip edirəm. Ay, Septem, loq olma. Sənlə mən bir yerdəydik. Orada da ikisi. Ay, kişi rəng görmədim. Sən öl görmədin. Bax, kimsə təzəyiz olub, çünki ikincisi öldürməyə fürsət tapmayıb. Sən də öldürən kimi sən də vurmusan zəngi. Deməli kimsə də yaxındakı biridir. Yaxında da X-Layer idi. Yox, mənə güvən. Yeni gəldi. Sən də yaxındaydın, nə var? Ha, belə mən loxluq elədim. Başım Psycho-nun filminə qarışmışdı. Mən gördüm. 4 nəfər niyə skip eləyir ayda 4 nəfər. Onda X-Layer olsun yaxşı. Impersed. A, bədən bilet. Tak, bir dəqiqə. Report eləmirəm. Səbiş, orada adamları yadında saxlan. Neçə nəfər var? Hala, yadımdan çıxdı üzə. Gözdə hala kod yazırdım. Task eləyirdim. Şo, yadıma düşdü kim buradadır. Və kim ola bilim. Olmaya bilər. Report. Mən atıq deyim, oyun attım mənə. Kimdir? Gözlə. Septim döy. Septim döy, Tepi döy. Mən döyləm. X-Layer'dir məncə. Mən deyirəm ki, X-Layer. Yaxşı, kesənə və o sənə səs vermişdi bir dənə. Ona görə ona səs verim bu dəfə. Mən Mag'a güvənirəm yaxşı. Mən Mag'ı dediyim edirəm. Doğrudan I forgot, I mənəm. Mən bir şeyi başa düşüb bilirəm ki, X-Layer'ində olmazsa hamı məmnun üstümə cümacaq. Təbii ki, təbii ki, olmasa sən üstünə cümacaq. X-Layer'ində olmazsa səs verəcəm, o cür. Fakul privet da koyaq ver. Ha, yox. Bazen impo... Dahi Mag, o vəhşi Mag. Nə edirsən bəs? Tötüş, mən körüm onda. Açı, gəl, reaktora yox öləcəyik. Septem, video çəkirsən, Septem. Mən həmişə oynayanda, ümumiyyətlə, bu serverdə oynayanda həmişə video çəkirəm. Septem öldü. Mənim yetimçəm qaldı, başa düşürsüz orada. İçimdə partlayıram, başa düşürsən, yanında dur. Allah oyunları gedəcəyim. Amak, mən səninlə idim. Şahlar. Yox, yox, sən mənlə dedin. Sən sonra arxada qaldın biraz. Mən iki dənə şeyim var, adı neydi? Əsaslandırman. Ha. Mən misə. Deməli bir mən şeydə reaktorda task eləyəndə Əşrəf dəhlizsizcə boş otaqdan çıxdı, hansı ki orada task yox idi. 2 mən reaktora gedəndə TT arxadan gəldi, hansı ki şey sabotaj olunmuşdu təzəcə. Allahım botu mən reaktor açmağa gələndə bu necə bir IQ səviyyəsidir? Necə bir IQ səviyyəsidir? Misə elədiyim yerdə gəlirəm ki reaktoru düzəldim, bu deyir təzə sabotaj olunmuşdu. Aa, bir dəqiqə, Əşrəf mənim üstümə atmağa çalışır. Əşrəfi çıxaram, Əşrəf olmasa məni çıxararsınız. Vaznat, məzələnmə. TT uduzduq. Ya da ki sənsən TT, ya sənsən ya da uduzduq. Aa, mən yanımda oynuyor, nə olar, qorxuram. Yalan danışma, sənsən 100%. Soruşmalar bu, siz niyə gördün subotuna baxın? Aa, da bu nə? Səbiş. Tez gedək, hər bir şey eləyək, report eləyək. Əvvə.
Gözleyecek mi bizi burada? Yok inanmıyorum. Ya da ki sen beni öldüresin. Ya, ne yaptım ben diyorum, ikinizden biri beni öldürecek. Kaç! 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 Bari sesim ver! Diğer düzeyi, alabilen düzeyi, imposter terpenmeden sabotaj edebilir. Terpene renk de edebilir. Yok ben emirdim hemen yere gitmedi sabotaj için. Yok. Ben sabotaj edememiştim ha. O evvelki elediğim sabotajıydı kalmıştı. Fucking easy bitch. Ne? Ben de hiç ne görmemişim, hiç ne bilmiyorum. Ona göre proza skip edeyim ben. Ben hiç görmedim ben de. X-Layer. Kim tapıp bedeni? X-Layer hardadır? Harda tapın. X-Layer burada yoktu indi, yazsın görüm. Der yanımda öldürdü ama görmedim. Neter yanında öldürdü. Aa Neter kör adam. Sen gınamıyım ben de kör adam. Gınamıyım uşaklar. Der yanında öldürdü ama görmedim. Uşaklar gınamıyım çünkü bende de aynı şey olup defalarla. Fikrim başka yerde olup. Gelip orada aktarıp onu öğrencini tapıp sonra report edebilirdin. Niye elemedi? Diyesen psycho. Diyesen psycho da. Psycho. İnanmıram. Allah diyesen hemen gitmirem. Ben skip. Ben de diyesen. Ben ben balan yiyirəm. Ben dezenfeksiya olan yere hiç çatmamıştım. Ölebilirse sabotajı edeyim. Siz de mecbur. Üç elim yoktu. Üç ayağım olsun. Üç ben X-Layer'e ses veririm. Ben de X-Layer'e ses veririm. Bırak. Mevlüt narazı. Oh! Tak. Sual. Psycho'nun harda taptız. Psycho'nun harda taptız. Sen şunun yanındaydın. Millet Psycho'nu kim taptı? Eşref sen taptın Psycho'nu. Allah! Allah! Ne Allah Allah ne oldu? Eğer Faik ışık yerinde etse hemen de oradaydım. Bizden biri de var idi orada. Hemen ki mesele. Yadına salacağım. Bizden biri de var idi. Ses veren de Eşref. Son da Eşref. Allah Eşref Arda taptın. Eşdesen sen bizi bilen de görürüm. Sen Arda taptın. Ben çünkü sanki yanımda bir tane ben impostora ses veririm. Ben nasıl lezzet edemedi onun gezmeyi. Ben çünkü ben ben o tahta tek taptı geldi gayetti yanıma girdi. Ben önce sana bakırdım. Özünüz deyirsiniz ki esaslandırılmamış. Esaslandırılmamış. Bəli impostor mənə səs verdi esaslandırılmamış. Mən indi ona hype-mı çıxıram. Bax açıq deyirəm. Açıq deyirəm. Impostor çox gözəl də səhv çıxardı. Açıq aydın deyirəm. Mən gözləyin bir dənə gözləyin. Second floor-a qalsın. Mən deyirəm Tete-di. Bir dəqiqə. Yox yox mən Tete-dən bir şey soruşum. Tete sən deyirsən ki sən Psycho və Əşrəf var idi otaqda. Yəni başqa bir adam idi də dəqiq. Hə bir adam rəngini bilmirəm amma var idi. Mən Əşrəf səs verdi. Allah hamınız da rəng körlüyüdür. Hamınız toyuq olmuşsunuz. Üç nəfər siz idiniz, nə bilim. Allah nə tər rəng körlüyü var sizdə amma. İkisi edir mən impostor. Ay rəng körlüyü var deyəndə mən şey yandırmışdım. Elektriki bir də yurdu. İmposterin ya hamı səs verdi. Babaşına qardı. Mən təsadüfə vermişəm. Nə? Mən təsadüfi səs vermişəm. Bax, boynuma alıram. Çünki cındır idi babaş. Yaxşı oldu sən. Öl elə. Məni kim öldürdü aralıqda? Heç onu da görmədim ala. Mən öldüm mü? Yoxsa piç. Məni niyə hələ öbrəm? Yaxşı teammate idim. Sağ ol mitingə görə. İki də Psycho sağ olsun miting çağırır. İndi mən deyim. İndi başa düşdüm. Əsaslandır. Kimdir sabotaj başı çıxmayan? İmposter. Ancaq şey eləyir. Ancaq işığı eləyir. Məntiqlidir. Xoşuma gəldi. İmposter əsas verirəm. Buna bax xırıldayır orada. Bezvukta gülür. Vay sən oğraş. Gözlə, əgər elə dövsə deməm, mənim maikim çox aşağı. Qosuna. Ola? Özümü çox tıpo kimi istəyirəm və özümə çoxlu şübhə şeylədim. Bilirəm, çox şübhə. Ay, şübhə istəyirli, Burad. Oradakı daşı, o ne, bakana yani o. Makarena. Makrektor deydim. Aynen. Rektor dedim abi. Şu anda Eşref de bir üçüncüde dayanmıştı yani, onun yanında gözlüyordum. Seni bilirəm. Ben orada veririm. Oyunun əvvəlindən şübhələrim ondan. Kim? Anan. Niyə? Nə oldu? Mənə nə olub? Əsasən niyə görə? Birinci dəfə işıqlar sönəndə səni dayanan görmüşəm.
Aa, mende ping var ya, 1300 değil mi? Mende ping. Mende internet çekip çağırdı. Yok, dayanmıştın. Yani sen dayanandan sonra ışıklar söndü. Psycho sen de olabilirsin de, onu da yanından çıkartma zahmet olmasın. Yani benim boy vakti gelip çekinebilirsiniz. Ya ben... Ben vote'u skip elemişim. Ben fakt yoktu burada yani kimse. Ben de işte. Soruşum neden skip edildiler? Sağda. Neden çek edildiler? Sen ölüpsen sen adam mısın? Çek gelip yalır. Aaa ruhlar danışmır sok içime. Sağ ol soruşlar neden çek edildiler ki? Çek gelip yalır. Adı neydi? Tas gelir sen de görürsen. Ben Saikon yandaydım. Bak Möy'de kim taptı Möy'de? Yalancı epik falan. Yalancı pik. Miydi arada taptım. Yalancı pik değil. Allah de, ay bu ya. Allah gözde yalancı pik. Ben de görüm miydi arada taptım. Şey değilim o dezinfeksiyon kabağında. Dezinfeksiyon kabağında. Hadi Möy tapır. Bir dakika dezinfeksiyon kabağında bayağı septem gitti. Yoxlandım çıxdım. Tas kartdı. Baxdınız gördünüz. Ben gördüm ve kimi demeyeceğim. Ay bilin. Ben birinden şüphelendirəm ama sırf... Ona səs verirəm. Şey gördüyüm onun. Mən anla ona şübhələnirəm. Biz siz niyə? Çünki yaman ping söhbətini soxur. Yaman ping söhbətini soxur. Səbəş mən sənə bilmədən səs verdim, bağışla. O canını sağ olasın, brat. Bu arada yalan Nurxan sənsən də. Keçən dəfəki oyuna görə çox soru. Yox, sən də özün belə. Mən Nurxanam. Yalan tipik bəki kimdir? Vaxtı biz oynayır, bilmirəm kim. Mən anla ona səs verdim. Hər kim idisə ona... Və mənə kim səs verdi, sən çıxartdısa Allah canını sağ eləsin. Mən bilmədən səs verdim, sən ölü, sən mi bilmədən səs verdin? Mən sizə demişdim anlamlı biri. Nə mal adamlarsınız, sizsiz. Nə mal adamlarsınız, sizsiz. Ölüm döşəyimdə sizə söz dedim. Mən çox da mən malam. Başqalmayın. Allah nəysə dayı. Bu renk söhbəti vəbşət yamadı. Başımda şariklə gəzdəm indi bundan sonra. Bu. Əşrəf. Əşrəf buradadır. Səhbdəm orta uşağı ilə qalın. Mənim uşağıma işim olmasın. Uşağı hələ böyütmək və tərbiyə vermək var. Nə qoymuşsan? 36. Hala harada? Kim? Bir şey deyim, Psycho mənim yanımdaydı. Psycho mənlərin idi. Ala, nə tərusbet elədiniz? Mən incənəz babaşın yanından keçdim, getdim. Bir nə soruşmaya bulmasın, mən növrətlərin yanında kimi idi? Hə? Harada tapmışsın? O, düzdür orada. Ay, belə, yuxarı kim qalmışdı məndə? Yaşıl idi, mən gördüm deyir. Mən tutdum. Kim deyir? Ala, mənə atdı. Belə, sərt. Nərəkəni. Qabağında öldürdü. Tez gəldi. Bülə, mən əslində... Nə biləm, yəyə? Deyər Nurxan olmasa sənsin. Anə xıdayı. Necə? Şu... Yerdə idi. Öldürsəydi, öldür abi. Uff! İntiqam! İntiqam! Uff! Bak ikinci kim kaldı? Allah! Ha bu tamam, burada task. Yoksa bu otaktadım. Okey, sor yanımda. Niyə də sevdim? Əsaslandırıram. Ola bilər ki, səhv deyirəm. Ola bilər ki, səhv deyirəm. Ola bilər ki, səhv gördüm. Amma Psycho-nu otağa girən gördüm. Amma sərsi oradan ancaq Əşrəf çıxdı. Yo, yo, yo. Psycho döy, Psycho döy. Bak, sübut elə. Deyirəm Psycho döy. Yox, bilirəm. Yəni, elə də ki, inan. Ha, heç bir şey. Mən çünki bilmirəm. Ya Əşrəfdir, ya Psycho ikisindən biridir. Mən ikisindən birinə, hələ mən... Mark, sən təsdiqləyirsən, Psycho yanındadır. Yox, indi yox. Keçən dəfə prosto birinci adam öləndə də, yəni ki, birinci, no, Nurxan öldürəndə Psycho mənlən idi. Amma indi dəqiq bilənmərəm, mənlə bir yerə task eləyir. Bax, mən bir dənə onu deyirəm ki, bəlkə körəm, bəlkə rəng körlüğüm var. Amma gördüm ki, Psycho yanımdan keçdi.
otağa girdi, otaqdan sonra ancaq Əşrəf çıxdı. Yəni otağın bir küncündən Əşrəf girdi, o birisi küncündən Sakir. Mən normal kafeteriya. Aşağı, kafeteriya tərəfdə. Mən də aşağıdaydım. Mən çıxdım, getdim yuxarıya. Onda mən kör, onda bilmirəm. Psycho-nu kimsə təsdiqləyə bilər? Psycho-nu kimsə təsdiqləyə bilər? Mən sizə deyirəm, ya Psycho-dur, ya Əşrəf. Amma nəzərə alsaq ki, Əşrəf gözlə, Əşrəf mafiyanı çıxarmazdı da, yəni impostoru çıxarmazdı özü. Ona görə mən Psycho-ya səs verirəm. Yəni məntiqi olaraq Əşrəf çıxarmazdı öz adamını. Sən məntiqin çox yanlış yerdədir, indi görərsən. Ya çıxsan. Bir dəqiqə. Psycho ilə bir yerdə kimi görmüşsən? Mən Psycho ilə Əşrəfi gördüm bir yerdə. Amma ikisi o aşağıdakı otaq var, sağlı sollu girən iki tərəfli. İçində də ventilyasiya var axı onun. Mən gördüm ki, iki tərəfdən girdi, biri oradan, biri buradan. Çıxanda Əşrəfi çıxdım prosto gördüm ancaq. Septim, sən nəyə ventilyasiya haqqında bilirsən? Oyundur. Ventilyasiya haqqında hansınız bilmirsiniz? Birinci dəfə də oynayırsınız oyunu. Bir dəqiqə, Əşrəf, sən təsdiqləyirsən, sənin yanında Psycho var idi. Bu yalancı səhv vermək istəmir. 10 saniyəniz var uşaqlar, ya skip eləyin, ya kiməsə səs verin. Mən deyirəm, ya Psycho-dur, ya Əşrəf. Mən sizə də onu deyirəm. Yazıq Psycho, yazıq Psycho. İndi üç nəfər skip eləyib, qovacaq yoxsa yox? Birdə Septem özü var. Bilə. Aydın. Öpürəm Septem. Psycho, öpür, üzürü say. Bağışla. Thomas Psycho. Psycho ilə bir otaq, bir evdə yaşayırıq. Üzürü say, Psycho. Çox şübhəli davrandı. Üzürünə mütki bağışlar. Mən şübhəli davranmırdım. Prosto sən daltoniksən. Allah, nə bilimi? Toxuşdurdun yazığı. No. Allah. Sarını öldürdülər. Üç arası getməlisiniz ki, qutarmalı da oyun. Ümid eləyirəm ki, hamılıq olmaz. Bir dənə, mən Əşrəfə səs verirəm. Doğulduğu yerə gitmiş. Yo, Əşrəf məndən idi, Əşrəf məndən. Kimin də Əşrəf şeyləyəm? Mən. Sən kimsən? Ha, yalancı. Piç nə deməkdir bu arada? Bastard. Nə? Kimsə çək. Bir dəqiqə, imposter sən mənə indi. Dayan, sən yalan pizza pizin yanındaydısa Əşrəf. X-Layer mən heç yazarçarda görməmişəm. Necə yəni? Bilmirəm. Əşrəf onu. Əşrəf atdı onu. Onda deməli çətin seçimdir. Kimə səs verim belə? İkinizdən biri soxuş gəlir. X-Layerə verim. İkinci özünü öldürüb şey eləyə bilər ha. X-Layerə verdin səsi? Yo, mənə vermə. Baba. Bir dəqiqə bir şey deyim. Yox, heç deyim. Mən ki mən deyiləm. Vallahi. Ayda. Yalancı pis. Nə bilirəm, yanırsan mağ bilirəm. Mafiya oddur. Təbii ki mağ yanır, çünki mağı ilk öldürdüyüm adamlardan biri idi. Mafiya lopladı. Nə? Ayda. Mənim ən baş səhvim oldu ki, yoxlamadan öldürdüm ətrafı. Mayev.